שלום לכולם, שבוע טוב. אנחנו היום Hamıya בשיעור השלישי salam. כבר של הקורס שלנו. כל כך מהר עובר Bu הזמן. bizim 6-cı dərsimizdir. בשבוע האחרון Kursumuzun אנחנו 6-cı dərsidir. עברנו Vaxt çox ולמדנו על tez keçir עיקרון מאוד və חשוב bir həftə בלימוד ərzində שלנו, biz וזה חוק של bir ההנהלה çox שלך. vacib prinsipləri öyrəndik. באמת Bizim עברנו tədrisimizdə ככה bu והבנו kök איך və התהליכים budaq הרוחניים qanunu מתבטאים לנו mövzusu idi. בעולם הגשמי Bu שלנו, mövzunu biz birlikdə təhlil ואיך הם etdik və מקובלים bir גם qədər onu כתבו anladıq. לנו לאורך Anladıq כל ki, ההיסטוריה bizim בספרים dünyada, maddi ומהכתב dünyamızda הרוחני ruhani שהם רכשו. qüvvələr nə cür והיום idarə edir אנחנו רוצים və illər להתקדם boyu כרגיל צעד kabalistlər קדימה. ruhani אבל לפני כן אני qanunlar, רוצה לשאול ruhani אתכם כמה qüvvələr və שאלות prinsiplər ככה haqqında yazıblar. למחשבה Bu gün də שלכם. biz bir addım qabağa getmək למה istəyirik. דווקא בדור Amma ondan שלנו əvvəl sizə bir neçə אנחנו sualım var. מרגישים הרבה Sadəcə בלבול, düşüncə הרבה üçün. מתח בינינו Necə elə olur ki, bu וניתוק bizim בין nəsildə האנשים? biz bir çox למה insanlar השד arasında ayrılma hiss וההתלבטות, מה edirik, bir çox הטעם בחיים çaşqınlıq hiss שלנו edirik. ככה Niyə bu רודף אותנו, həyatın ובאמת mənası מדור לדור אנחנו רואים שהשאלה təməlli הזאת bir sual תמיד kimi צצה. irəli çıxır? Biz görürük ומה ki, הקשר בין nəsillər מה boyu bu שקורה היום sual בעולם שלנו getdikcə למה kritik שקרה olaraq לפני öz הרבה הרבה זמן? ehtiyac duyulur bu sualın אז היום cavabında və אנחנו, עם השיעור הזה אנחנו bir neçə במסע əsrlər ביחד boyunca ככה, במסע burada nələr של baş verdiyini ההיסטוריה. bu gün אנחנו öyrənəcəyik. לא נלמד Bugün עולם dərsimizdə elə bu בהיסטוריה, barədədir. אבל אנחנו נבין Tarixə bir איך ekskursiya הרצון שלנו edirik. מתפתח מדור לדור, Çox da tarixi ואיך כל dərinliyə פעם הייתה getməyəcəyik. Biz איזושהי daha דמות çox nəsillər boyunca bizim באנושות שכל istəklərimizin פעם inkişafını təhlil לתת edəcəyik. איזשהו מענה Və מדויק bizim istəyimiz bu לדור שהיה קיים, nəsillər boyunca ובדיוק nə בשפה cür bizə belə bir שהייתה מיועדת personaj לדור הזה. təklif אנחנו etmişdir דרך ki, משושלת המקובלים, həmin nəslin anlaya שאנחנו biləcəyi bir אנחנו dildə yazan נבין bir איך אותם insan שורשים רוחניים באמת מתגלים לנו nə כל cür פעם peyda בצורה olmuşdur, שונה. nə cür bizə והשיטה qoşulmuşdur. היא, כמו Və שאמרתי, bizim גם maddi בשפה dünyada hər dəfə שהייתה fərqli לנו olaraq מדור bu לדור. אז אני מזמינה köklər öz אתכם budaqlarını ככה necə לפתוח buraxırlar, את onu da הלב, təhlil edəcəyik. ותוך כדי Və השיעור אולי hər גם nəslə תתעורר uyğun איזושהי שאלה hansı dil פנימית ככה uyğun לכל idisə onu אחת da מכם, öyrənəcəyik. שבאמת Və איפה dərs אני boyunca נמצאת ola בכל bilsin bir הסיפור הזה. daxili bir sual da אז אני אומרת, שלום əmələ למרצים gələ bilər. שלנו, Yəni אביהו, bütün שלום bu לך. tarixin, bütün bu hekayələrin içində mən hardayam. Və bu gün müəllimlərimizi salamlamaq istəyirik. Salam. Salam, salam. Sizi salamlayırıq. Hər şeydən əvvəl biz indi sizinlə xüsusi bir dövrü keçirik və bu cür gözəl şeylər haqqında danışmağımız artıq böyük bir imkandır və gəlin bu imkana görə təşəkkür edək və sizinlə birlikdə bu kabalistlərin yazdığı bu həqiqi ilkin mənbələrə görə onlara təşəkkür edək. Çünki onlar bütün nəsillər boyu açılan bu ruhani həqiqəti bizə açıblar və onların yazdıkları bu əsərlərin nəticəsində 2000-3000 ildən sonra biz hələ də bu prosesə qoşula bilirik, bu metodikadan istifadə edə bilirik və onların keçdikləri yolları keçə bilirik. Elə bil ki, o bizim yolumuzda bizə işarələr qoyublar. Təsəvvür eləyin ki, bizim keçdiyimiz bu yolda bizim qarşımızda müəyyən işarələr var, hansılar ki, bizə kömək edir irəliləməyə. Məsələn, biz səyahətə çıxanda orada elə bir insanlar var ki, məsələn, və yaxud işarələr var ki, onlar bizi yönəldir. Eyni ilə də kabalistlərin yazdıkları bu kitablarda onlar bütün keçdikləri yolu, yaradılın açılışı yolunu, bu ruhani vəziyyətlərin aşkarlanmasını bizə təsvir edirlər. Gəlin biz sizinlə bu bizim üçün bu yolu cızan, bu kabalistlərin keçdikləri bu vəziyyətləri anlamağa çalışaq. Tarixi bir hekayə kimi yox. Yox, bizim indi olduğumuz bu vəziyyətdə biz onların o yoluna necə qoşula bilərik? Bizim bugünkü dərsimiz əvvəlki dərslərimizdən biraz fərqlənəcək, biraz hazırlıqlı olun və ümid edirik ki, bu səyahətə hazırsınız və biz sizinlə zaman səyahətinə çıxacağıq. Yəni, kabalistlərlə kitablar arasında olan bu səyahətə indi start veririk və təhlükəsizlik kəmərlərinizi bağlayın. Bəli,
Bu bizim üçün bir şansdır ki, bütün yəni ruhani qavramada olan insanların adlarını çəkməyə şans yaradır bugünkü dərsimiz. Və bugün biz bir daha təsdiq alacağıq ki, Kabala həqiqətən də elmdir və min illərlə boyu kabalistlər məlumatı bir-birlərinə ötürürdülər və bu cür bu məlumat nəsildən nəsilə keçirdi və bütün bu məlumatın əlaqəsini biz budaq və dil kök və budaq dilini öyrəndikdə öyrənmişdik və bütün bu məlumat orada bizə açılmışdır və bugün biz dilin özünü yox, insanları, yəni bu məlumatı ötürən insanların haqqında danışacağıq və kök ilə budaq arasında olan əlaqəni biz sizinlə artıq keçmişdik. Əgər o dərsi ötürmüşdünüzsə, onun video yazısına baxın, xahiş edirik və hər kəs həyatı boyunca minimum bir dəfə də olsa öz maddi budağının vasitəsilə kökünə toxunmuş olmuşdur. Və bu tarixlər boyu belə xüsusi insanlar var idi. Biz bugün sizinlə onları öyrənəcəyik. Əslində onlardan qalan kəlamlardan, yazılardan əlavə başqa bir dəlilimiz, sübutumuz yoxdur. Lakin bu insanlar bizim içimizdə olan çox dəqiq bir nöqtə və təməl yaradırlar. Bunu biz dedikdə İbrahimi və s. Görkəmli kabalistləri nəzərdə tuturuq və onların yazdığı bu kitablar həmin məlumatın bizə ötürülməsidir və digər tərəfdən də Kabala özü zamandan və məkandan yüksəkdə yerləşir. Ona görə də bu bizim içimizdə, daxilimizdə yerləşir, sayılır. Bəli, indi giriş sözlərindən sonra biz inanırıq ki, siz artıq hazırsınız. Gözlərinizi qapayın və özünüz üçün təsəvvür edin ki, biz zaman maşınına daxil oluruq və kabalistlərin yazdıqları bütün bu əsərlərdən, kitabların bizə verdiyi məlumatlardan, hekayələrdən keçəcək və Mixailin dediyi kimi kök və budaq qanunu haqqında, ruhani reallıq haqqında danışanda biz anlamalıyıq ki, biz əslində maddi bir müstəvidə bizim dünyamızda yaşayırıq və özümüzün egoistik hüceyrələrimizlə yerləşirik burada. Biz isə bu müstəvidən çıxaraq ruhani reallığa keçmək istəyirik və keçən dərsdə biz dedik ki, kabalistik kitablar bizim üçün o vasitələrdir ki, onlar bizi bizim dünyamızdan ruhani dünyaya keçirə bilər. Digər vasitələrlə birlikdə, yəni müəllimimizlə və ilkin mənbələrlə birlikdə. Bugün biz əsasən kitablardan danışacaq, lakin əsasən o kitabları yazan insanlarda və onlarda xüsusi olan nə var idi? Bu barədə danışacaq. Baxın, bizim biraz şübhəmiz var idi. Bu asan deyil. Biz minlərlə kabalistlərin içərisindən zamanda bəzi dayanacaqlar seçdik. Biz demirik ki, digər kabalistlər vacib deyildilər, əhəmiyyətli deyil də. Yox, onlar bu yolu keçiblər. Lakin biz sizin üçün əsas dayanacaqları seçmişik ki, orada biz sizinlə dayanacaq. Bu möcüzəli səyahətimizdə gəlin yola çıxaq. Bizə 7-ci slaydı göstərin. Keçən həftə biz sizinlə dedik ki, bütün kabalistlərin kitabları yalnız aramızdakı, yəni varlıqlarla yaradan arasındakı münasibətdən bəhs edir. Yəni kabalistlər nə edir? Kabalistlər yaradanla bağlı olmanın ən yüksək nöqtəsindən bu dünyaya qədər pillələri bütün vəziyyətləri ilə təsvir edirlər və onlar növbəti slayda keçək və onlar ruhani vəziyyətlərin yaxud aləmlərin hansı ki heylim sözündən, gizlənmə sözündən göstərilib, istəklərimizin içində hiss edilən gücü hansı ki müxtəlif dərəcələrdə təbiətin ali qanunlarına və yaradana bənzəyir. Xatırladım sizə ki, hər bir
kitabın hər bir səhifəsində mənbəyə qayıdan nur sözü yazılır. Yadınıza salmaq istəyirik ki, bizim tədris prosesimiz bizə imkan verir ki, bizim mənbəyə qaytaran ruh adlanan həmin bu qüvvəni özümüzü cəlb edə bilək. Beləliklə, birinci kabalistlər, keçək 10-cuya, birinci kabalist bu İbrahim idi, hansı ki, qəlbdəki nöqtənin təməlini qoyub. Gəlin 11-ci slaydda birinci sitatı oxuyaq. Ravin Elezerin Fəsilləri adlanan kitabdan oxuyaq. Baxaq görək burada nə yazır, o belə yazır. İbrahim Teraxın oğlu keçərkən onların şəhəri və gülləni tikdiklərini gördü. Lakin onlar onun sözlərindən iyrəndilər. Onlar bir-birlərinin dilində danışmaq istədilər, amma bir-birlərinin dilini bilmirdilər. Nə etdilər o zaman? Hər biri qılıncını götürdü və bir-biri ilə ölümünə dək döyüşdü. Həqiqətən də dünyanın yarısı orada qılıncdan keçirildi. İbrahim kimdir və onda xüsusi olan nə idi? Mən elə düşünürəm ki, bu belə bir insandır ki, hər bir nəsillər onun haqqında eşidib, İncili hamı oxuyub, orada da onun adı var. Yəni o hər üç əsas dinin başçısı kimi qəbul olunub. İbrahim Yaradanın ilk olaraq Yaradanı aşkar etmiş, ilk olaraq qavramaya, dərk etməyə gələn insan idi. O ilk olaraq 3800 il bundan əvvəl ilk insan idi ki, o söylədi ki, ondan başqa heç kim yoxdur. O Pisdim adlı bir məkanda baş vermişdi bunlar, səhv eləmirəmsə. Bəli, bu qədim bəşəriyyətin dağıldığı bir o çay arası sahə nəzərdə tutulur. Bəli, indi biz İbrahim haqqında film çəkirik və bizimlə Kabalanı öyrənən tələbələr ssenari yazmışdılar və onlar indi düşünürlər ki, bu filmi düzgün nə cür təqdim etmək olar, çəkmək olar. Bu film mənbələrin əsasında yaradılmışdır. İndi həmin o mənbələrdən birini öyrənirik sizinlə. İbrahim haqqında yazan mənbələr çoxdur. Talmud, Mişna və s. bu 2000 il bundan əvvəl yazılan kitablardır və orada da onun haqqında məlumatlar var. Yəni onda xüsusi olan nədir İbrahimdə? O təbiətdə olan yeganə tək qüvvənin olduğunu aşkar etmişdir. Çünki o zamanlar onun yaşadığı nəsildə insanlar bütpərəst idilər, bütlərə sitayiş edirdilər və burada da həmin o Babil qövləsi haqqında yazılır. Və o da ora gəlib soruşmuşdu ki, yəni bizi birliyə gəlməyə mane olan qüvvə nədir? Bizə birliyə nə mane olur birlikdə gəlməyə? Və bu zaman o aşkar etmişdir ki, bu yəni egoizmin sıçrayışıdır. Bu bizi inkişaf etdirən egoizmdən bəhs edilmir. Bu bizim aramızdakı münasibətləri dağıdan egoizmdən danışılır və hər kəs öz daxili proqramına uyğun olaraq idarə olunur və bu onun öz şəxsi mənfəətinə yönəlmiş bir proqramdır. Lakin aramızda digər bir birləşmə üsulu da mövcud ola bilərmiş və bunu ilk olaraq İbrahim aşkar etmişdir. Və burada biraz nağıl dilində yazılıb, Babil qülləsi kimi. Bəli, bu allegorik deyilir, Vavilon qülləsi. Bəli, allegorik olan burada odur ki, insanlardan bu yeganə qüvvə gizli şəkildə mövcuddur. Yəni gizlidir insanlardan. İnsanlar ucalmaq üçün qüllə tikirdilər, amma onlar bilmirdilər ki, ucalmaq üçün ucalma daxildən baş verməlidir və bu proqram bizim aramızda birləşmədən, onun inkişafı aramızdakı birləşmədən asılıdır. Və bu qüvvə bizdən gizli şəkildədir və
Bunun da öz mənası var. Onun niyə bizdən gizli şəkildə olduğu da bir proqrama daxil olan bir şərtdir. Və ivrit dilində Pesach, yəni biz reallığı yalnız öz prizmamızdan, öz bucağımızdan görürük, öz mənfəətimiz üçün bu cür qəbul edirik dünyanı. Lakin İbrahim fərqli bir şey öyrədirdi bəşəriyyəti, öz tələbələrinə öyrədirdi ki, yəni bizim daxilimizdə olan bu istəklərin əksinə biz hərəkət edə bilərik və bununla islah ola bilərik. Və onun yazdığına görə ivrit dilində 22 hərf vardır və hər bir hərf müəyyən bir ruhani əmələ bağlıdır və hər birimiz öz daxilimizdə aça bilərik və bunların açaraq Gəlin ruhani 12-ci pillələrə yüksəlirik. slayda baxaq. Görək burada necə maraqlı bir hadisədən danışılır. Yəni 40 il bu binanın səviyyəsi adlanır. Biz bunu sizinlə hələ öyrənəcəyik sonralar. Və görün burada nə yazılıb. 40 yaşında İbrahim öz yaradanını tanıdı. O bütün dünyaya səslənməyə başladı ki, bütün dünya üçün tək bir tanrı var və xidmət edilməli olan da odur. Fikir verin. O gedirdi, insanları, xalqları toplayırdı şəhərdən şəhərə, dövlətdən dövlətə, ta o vaxta qədər ki, onun ətrafında 10 minlərlə insan toplandı və bütün bunlar İbrahimin evində idilər. Və dərsdə siz dəfələrlə soruşmusunuz bizdən, Kabala elmi nədir, din nədir və biz sizə deyirik ki, biz həm zamanca, həm də özünün mahiyyəticə bu dinlərdən əvvəlki bir dövrdən danışırıq. Yəni, bütün dinlər daha geç dövrdə gəldilər. Yəni, Kabala elmi hələ o insanlardan başlamışdı, kabalistlərdən, hansılar ki, ruhani reallığı aşkar etmişdilər. İndiki halda bizim, yəni vəziyyətimizdə biz buna İbrahim deyirik. Baxın, deyilir ki, o qəlbindəki nöqtə oyanmış bütün insanları bir yerə topladı. Və həmin bu insanlar İbrahimin evinin insanları adlanırlar. Bunun nə dinlə, nə də insanın hardan gəldiyi, insanın mənbəyi ilə heç bir əlaqəsi yoxdur. Baxın, bu çox əhəmiyyətli bir məqamdır. Nəyə görə? İnsanlar müxtəlif bütlərə inanırdılar, müxtəlif təbii əlamətlərə inanırdılar, göylərə, ağaçlara. İbrahim isə dedi, yalnız bir yaradan var, bir qüvvə var reallıqda və sonralar tarix boyunca buna monoteizm deyilirdi. Lakin Kabala elmi ondan başqa heç kimi yoxdur. Eyn ot milvado ki, bir qüvvə var reallıqda ki, baş verən bütün hadisələrin arxasındadır və sonra davam etdikcə biz bu barədə çox danışacağıq sizinlə. Yəni, İbrahim əslində öz ideyasını bax bu təməllərin üzərində qurmuşdu. O əslində insanlara belə bir ev yaratdı ki, orada qəlbindəki nöqtə oyanmış insanlar toplaşa bilərdilər. Yəni Saranı və İbrahimin çadırı haqqında hekayə var ki, onlar öz çadırlarını qəlbindəki bu nöqtəsi olan, belə bir istəyi olan insanlar üçün açmışdılar. Bu, İbrahim haqqındakı hekayədir. Davamı da var. Bəli, davamı da var. Gəlin oxuyaq 13-cü slayd. O bizə nə deyir? Sitatda, yaxınını özün kimi sev. Başqalarının sənə etməsini İstədiyin hər şeyi qardaşların üçün et. Bu, İbrahim atamızın qoyduğu qanundur və onun davrandığı mərhəmət yoludur. O yoldan keçənlərə yemək içmək verər, biz dediyimiz kimi öz çadırında və onları yola salardı. Yəni, İbrahim əslində bütünlüklə
Kabala elminin təməlini qurub, onun əsasını qurub və fikir verin ki, o bütün üç dinin atası hesabı olunur. Həm İudaizmdə, həm xristianlıqda, sonralar isə İslamın atası hesabı olunur İbrahim. Və biz isə bütün bu dinlərdən əvvəlki dövrdən danışırıq. Bəli, görürsüz ki, yaxınına özün kimi sev prinsipi və özünə arzulamadığını qonşuna etmə prinsipi burada mövcuddur. Biz demirik ki, yalnız Moşe öz Tövratı ilə bu metodikanı inkişaf etmişdir. Yəni, egoizmin balanslaşdırılması və sevgiyə gəlməsi nəzərdə tutulur. Bu, Kabala elminin təməlidir. Lakin 1800 il bundan əvvəl İbrahim elə bir şey aşkar etmişdir ki, yəni ondan başqa heç kim yoxdur. Qanununu açan hər bir insan bu hissiyata, bu emosional bir hissiyata ucalmaq üçün, bu hissiyatı aşkar etmək üçün, yəni yeganə qüvvənin mövcud olduğu nəzərdə tutulur. Yəni bu prinsipi aşkar etmək üçün yaxınını özün kimi sevməlisən. Biz insanın içində olan bu istəklərin, digər istəklər insanlarla nə cür əlaqəsi var, siz soruşa bilərsiniz. Lakin kabalistlər söyləyir ki, yaxının ilə olan münasibət əlaqəsi ilə ondan başqa heç kim yoxdur. Prinsipi arasında böyük bir əlaqə var. Beləliklə, bu bizim birinci dayanacağımızdır. Yadınızdadır, biz səyahətə çıxmışıq. Beləliklə, birinci dayanacağımız təməl bu İbrahimdir. Gəlin, indi növbəti kabalistə, Musaya keçək. Keçən həftə biz sizinlə çox geniş surətdə kök və budaq dili barədə danışmışdıq və biz demişdik ki, kabalistlər öz kitablarını xüsusi bir dildə yazırlar, kök və budaq dilində. Yəni onlar elə bir şeyləri, yəni bizim aləmimizdə olan bütün hadisələrinin kökünü dərk edirlər və ona görə də köklə budağı birləşdirə bilirlər. Biz isə kitablar vasitəsilə onlara tutunuruq, onların əllərindən tuturuq və həmin o mənbəyə qaytaran nuru özümüzə cəlb etməyə çalışırıq. Gəlin, tezliklə sizinlə Musa barədə danışacağıq, lakin o vaxta qədər yəni bilgi nömrəli klipə baxaq. Haradakı Rav Doktor Mikhail Lightman bizə biraz izah edir. Yəni Musa deyilən kabalist haqqında. Gəlin, qulaq asaq. Rav, 3000 il əvvəl biz Tövratı aşkar etməyə başladıq. Əslində, biz onu mahiyyətcə 6000 il bundan əvvəl Adam Rişondan başlayaraq aşkar etmişdik. Sonra isə bütün kabalistlər zənciri vasitəsilə Musaya qədər. Ona görə də mahiyyətcə Musa birinci kabalistdir ki, bütün bu şeylər haqqında sistematik və ardıcıl surətdə yazdı və İsrail xalqına ötürdü. Belə olan halda onun yazdığı kimi bizə olan münasibətdə bu kitab Qanunlar kitabı adlanır və Musa onu xüsusi bir formada yazmışdı. Biz bilirik bu barədə. Bu Tövrat dilində yazılıb, Tanaxın dilində yazılıb. Bu budaqlar dilidir. Haradakı o bizə əslində ali sistemi izah etmək istəyir. Onun bizə təsirini bizə aşkarlayır. Həmçinin onun mövcudluğunu və bizə olan təsirini təsvir edir. Və o bütün bunları kök və budaq dilində yazıb. Yəni o orada mövcud olan bütün bizim dünyada mövcud olan qüvvələr formasında hansı ki bizdə təzahür edir. Onların kökünü götürüb, lakin o öz təsvirində ali qüvvələrdən danışır, hansılar ki bizim bu reallığa təsir edir. Və Musanın yazdığı bu kök və budaq dilindən çalışmağa çalışırıq ki, nə baş verir ali aləmlərdə. Bu, bilirsiniz nəyə oxşayır? Elə bil ki, mən psixoloqun yanına gəldim və deyirəm ki, mən nədənsə qorxuram. Belə olanda psixoloq mənə deyir ki, bəli, mən anlayıram ki, sən qorxursan və mən sənə aşkar edərəm ki, bu qorxunun səbəbi nədir? Məsələn, sən ona görə qorxursan ki, deyək ki, sənin bədənində müəyyən bir maddələrin disbalansı var. Hər hansı bir, məsələn, maddəni qəbul edir, qəbul et, qəlbin harmoniyaya girəcək və hər şey qaydasına düşəcək. Mən də bu maddəni götürürəm, onu uduram və mənim qorxum yox olur. Yəni, mən nə edirəm? Mən içimdəki bu qüvvələr balansına təsir edirəm və bunun nəticəsində balans tarazlıq yaradıram.
Eləcə də Musa bizə izah edir ki, nəyə görə biz qaydada deyilik, nəyə görə biz tarazlıq vəziyyətində deyilik təbiətdə. O deyir ki, ona görə ki, o ali qüvvələr bizə təsir edirlər ki, bizi inkişaf etdirsinlər. Bizi inkişaf etdirmək üçün bizi tarazlıqdan çıxardırlar. Biz isə təhlil edib anlamalıyıq ki, biz necə etməliyik ki, bu indiki olduğumuz vəziyyətdən çıxıb tarazlıq vəziyyətində ruhani inkişafa necə gəlib çata bilərik. Bəli, biz müəllimimizin bizə dediklərini eşitdik. O Moşe haqqında bizə məlumat verdi. Gəlin mən bir neçə şey əlavə eləyim. İlk növbədə Musa, yəni Moşe kim olub? Anlamaq lazımdır ki, Musa peyğəmbər idi. O peyğəmbər pilləsinə gəlib çatmışdır. Bu ruhani yolunun ən yüksək pilləsidir. Bizim bioloji bədəndə mövcud olan insanın çata biləcəyi ən maksimal bir pillədir. Və ona görə də o Tövrat kitabını yaza bilmişdir. O onu ivrit dilində yazmışdır və ivrit dilində Tövrat nur və ora və ya ora işarə, yəni düzgün yönəm işarəsi. Yəni kütlənin nə cür düzgün yönəlməsi haqqında işarələr, qayda, qanunlar. Və Musa bu metodikanı bu cür yazdıqda onu xalqlar və millətlər üçün nəzərdə tutmuşdur. Bu milyonlar nəzərdə tutulur burada və özünüz görəcəksiniz ki, növbəti kabalistlər, növbəti nəsillərdə yaşamış kabalistlər və bizim zamanda da yaşayan kabalistlər hər biri hər zaman Tövratdan olan kəlmələrə arxalanırlar. Onlar hər zaman oradan kəlmələri götürüb bizim nəslə uyğun dildə onları bizə başa salmağa çalışıblar. Və bu bizim üçün bir sübutdur. Sübutdur ki, Kabala həqiqətən də elmdir. Burada uydurma heç bir şey yoxdur. Həqiqətən də aşkar olan şeylər, açılan şeylər təhlil olunur və İbrahimin aşkar etdiyi şeyləri digər insanlar aşkar etdikdə eyni şeyləri görürlər, eyni varlıqları hiss edir, eyni hissiyatlardan keçirlər, eyni pillələrdən keçirlər və hər bir nəslə uyğun olaraq, sadəcə olaraq hər bir nəslin dilinə, anlayacaq qavrayışına uyğun olaraq təhlillər, şərhlər yazmışlar. Və mətn özü elədir ki, Musanın yazdığı mətnlər elədir ki, o insana ən kiçik pillədən ən hündür pilləyə kimi ruhani pillələrə qalxmaq imkanı verir, şəraiti yaradır. Və bu bütün yol bütünlüklə Martikon adlanır. Yəni bizim tam islah yolumuz. Yəni o bütünlüklə Tövratda təsvir olunmuşdur. Yeri gəlmişkən deyim ki, Musa dərk etmənin ən yüksək pilləsində olur və deyilir ki, o bu pilləyə 120 yaşında çatıb və əlbəttə ki, sual yaranır ki, insan 120 yaşına kimi necə çata bilər? Doğrudan da insana uzun ömür arzu edəndə deyirlər ki, 120 yaşına kimi yaşayasan. Nədir bu 120 rəqəmi? O deməkdir ki, bu artıq bina pilləsidir. Çünki bina pilləsi 40-cı pillədir. Sonra 3 dənə 40 artıq 120-ci pilləni ifadə edir. Söhbət bizim təqvim illərindən getmir. Bu əslində sadəcə olaraq İslahın əvvəlindən İslahın sonuna qədər olan bir dövrü ifadə edir bu rəqəmlərlə. Musa haqqında bir şey də demək istəyərdim. Yəni biz bugün o metodikanı nə cür istifadə edirik dedikdə, soruşduqda onluqlar metodikasıdır. Musa bu metodikanı İtro'dan götürmüşdür. O onun qaynı idi. Onlar bir ailədə yaşayıblar. O ondan soruşurdu ki, mən insanları necə düzgün yola gətirim, necə onları inandırım ki, Yaradanı aşkar etmək üçün birliyə gəlmək lazımdır və s. Və həmin metodika sayəsində biz tarixdə də öyrənirik ki, milyonlarla insan Misirdən azad olmuşdur, Misir əsarətindən. Və bu metodikanı ona həmin onun o qaynı İtro təklif etmişdir. Yəni insanların
birlikdə yəni birliyə gəlməsi metodikaları. Yəni bugün də həmin metodikaları biz öz aramızda öyrənirik. Sizin öyrəndiyiniz ilk kurslardan başlayaraq biz sizi onluqlara böləcəyik. Bu təhlil edən qruplardır, tədqiqat aparan qruplardır və bu bizə imkan verir ki, biz daha çox müxtəlif bu müxtəlif üsulla bu yeganə qanunun aşkar olunmasına gəlib çıxacağıq və bu qanun artıq neçə min il mövcuddur. Bu çox möcüzəvi bir şeydir. Mən hər dəfə bu barədə düşünəndə, baxın, burada əbədi bir proses var. İnsanlar var, yaradanı aşkar ediblər, onun aşkarlanmasının metodikasını yazıblar və min illərdir ki, bu metodika müəllimdən şagirdə, sonra yenə müəllimdən şagirdə ötürülür. Bu əslində yerin, məkanın və zamanın üzərindən bir şeydir. Hər şeyin üzərində olan bir necə deyərlər, tədris metodikasıdır. Və bu əbədi bir prosesdir və bu orijinal metodika biz bu barədə artıq növbəti dayanacağımızda danışırıq. Yəni, siz özünüzə qeyd edəcəyiniz bir şey var. Bizim müəllimimiz də bunu bizə həmişə deyib və Yaradan deyir ki, yəni Yaradan bizə deyir ki, mən şər başlanğıcı yaratdım. Düşünün. Necə ola bilər ki, Yaradan şər başlanğıc yaratsın? Bir düşünün. Yaradan deyir ki, mən almaq istəyi yaratmışam, şər başlanğıcı yaratmışam. Sonra isə deyir ki, diqqət edin, o deyir ki, sonra mən Tövratı yaratdım, ona bir ədva kimi. Yəni, Tövrat elə bir vasitədir ki, həmin şər başlanğıcı islah edə bilər. Ona görə Tövrata ədva deyirlər. Bu, Tövrat, yəni nur deməkdir. Yəni, nur bizi mənbəyə qaytaran nur. Yəni, Yaradan bir tərəfdən bizə bu şər başlanğıcı yaradıb, digər tərəfdən isə onu islah etmək üçün o bizə islah verib. Necə ki, Rav klipdə bizə izah edir ki, biz egoizmimizi necə tarazlığa gətirməliyik və onun üzərindən Yaradanla əlaqəyə gəlməliyik. Nə vasitəsilə? Tövrat adlanan və daxilində həmin o nurun gücü olan kitab vasitəsilə. Və beləliklə, Tövratı biz ədviyə adlandırırıq. Yəni, bu təsadüfi bir təzahür deyil. Yəni, kimsə gəlir və deyir ki, burada nə baş verir? Və bu metodika 3000 il yarım artıq mövcuddur. Bu, ən çox yayılan və təbiətdə insanlar bəşəriyyətdə istifadə olunan kitabdır. Bəli, biz indi sizinlə suallarınıza cavab verəcəyik, onlara indi müraciət edirik. Düşünməyin ki, biz sizin suallarınızı yaddan çıxartmışıq, sadəcə biraz irəliləmək istəyirik və görürük ki, bizim səyahətimiz çox bizi, necə deyərlər, zəbt edib. İndi isə biz bizim eramızın 2-ci əsrinə qayıdırıq. Rabbi Şimon Bar Yoxay və o öz tələbələri ilə, 10 şagirdi ilə birlikdə Kabala elminin ən məşhur kitabı olan və ən sehirli kitabı olan, hansının ki ətrafında çoxlu əfsanələr var, mistika var, onu anlamırlar, çaşqınlıqlar var. Lakin bu çox güclü bir kitabdır və baxmayaraq ki, bu kitab bizə, lakin çox az bir hissəsi bizə aşkardır. Çünki Zoar kitabı, həmin bu Zoar kitabı bütün Kabala elminin qəlbidir və əsasıdır. Və bu həmin bu kitabı çox kiçik kabalist qrupu burada İsrail torpağında, şimalda, Sıfatın yanındakı bir mağarada yazıblar. Nə vaxtsa siz bizə gəlsəniz qonaq, biz sizi ekskursiya aparıb o yerləri göstərəcək və orada siz görəcəksiniz həmin bu mağaranı. Bu bizim, bax həmin o 10 şagird, hansı ki hərəsi bir sferota aid idi. Onlar ümumi kli, ruhani kli yaratdılar. Hansı ki insan, bəşəriyyətin bütün nurunu özündə təcəssüm etdirirdi. Baxın, hər bir kabalist özündən sonra nə qoyursa, bu adətən kitab şəklindədir. Məsələn, İbrahim başladı, Musa
Tövratı qoydu, Raşbi isə bizə Zoar kitabını qoydu. Raşbinin əsas xüsusiyyəti nə idi bir kabalist kimi? Sənin dediyin kimi bu kitabı 10 nəfər yazıb. Yəni kitabın müəllifləri 10 nəfər idi. Onlar mağarada oturub öz aralarında öz ruh keçdikləri, yəni aralarında baş verdikləri bütün keçirdikləri ruhani hallar haqqında danışırdılar, onları təhlil edirdilər və onlardan biri Rabbi Şimon onların müəllimi idi və onun bir tələbəsi var idi orada. Onun o həmin tələbənin xüsusi bir yəni qabiliyyəti var idi. O kod şəkilli kod kimi, yəni bir məxfi şifr kimi yazmaq qabiliyyəti var idi. Biz onu sizinlə ələ keçəcəyik. Yəni bu sehirli bir dil kimi sayılır. Bilirsiniz ki, 4 il var, 4 dil mövcuddur. Yəni qanunlar dili və s. Onlar bütün kitabları götürüb, yəni bütün peyğəmbərlərin yazılı kitabları, yəni 1000 il onlardan da əvvəl yazılı kitabları götürüb. Həmin kitablara, həmçinin də Tövrat da o kitabların içində olmaq şərti ilə onlara şərh yazmağa başlamışlar və bunu digər nəsillər üçün yəni, niyyət tutub yazırdılar və Zoar kitabı belə əmələ gəlmişdir. Və onlar görürlər ki, nəsillər boyunca eqoizm nə cür inkişaf edəcək, nə cür sıçrayışlar olacaq, eqoizm nə dərəcədə böyüyəcək və həmin eqoizmi Zoar kitabının vasitəsilə nə cür balanslaşdırmaq olar haqqında bir qaydalar kimi qoymuşlar, yazıb yaratmışlar o niyyətlə. Yəni sonra həmin kitabı gizlətmişlər. Və o kitab yalnız 809 il ondan sonra tapılmışdır. Aramey dilində yazılmışdır. Onun yalnız hardasa bir kiçik hissəsi tapılmışdır. Hardasa 20 tom. Yəni 20 tom olsa da bu kiçik hissəsidir əslində bütün yazılan tomlarına baxanda. Həmin o hissələri, bizdə olan hissələrə görə biz film çəkmişik. Onları həmin o orada yazılanlara uyğun. O filmə siz baxa bilərsiniz. 15 dəqiqəlik filmdir. Biz həmin o Zoar kitabı haqqındakı filmə baxa bilərsiniz. İndi biz müəyyən bir fraqmentə baxa bilərik. Sonra bütün filmi siz izləyə bilərsiniz. Biz sizə göndərərik. Bizim eramızın 2-ci əsri. Kiçik İudey padşahlığı Romalıların altında əzilir, onların əsarəti altında əzilir və onların ruhu qırılıb. Parkovanın döyüşçüləri çox coşğunluqdadılar, lakin Romalıların dünyanı əsarət altında saxlayan döyüşçüləri birdən-birə onların qarşısında gücsüzdürlər. Lakin onlar qalib gəlirlər və böyük kabalist Rabbi Akivaya ölüm hökmü çıxarılır və onun ətrafında olan 5 şagirdləri ilə. Bəs onun şagirdləri hardadır? Çünki onun məktəbi çox böyük idi. 24.000 şagirdi Rabbi Akivanın səbəbsiz nifrət üzündən məhv oldular. Onlar qarşılıqlı sevgi səviyyəsindən təkəbbür, egoizm səviyyəsinə qədər indilər və tamamilə yox oldular, sanki heç onlar olmamışlar və Ravin Akiva bilirdi ki, onu öldürəcəklər. Və onun şagirdlərindən biri Ravin Şimon Bar Yoxay idi. Ona Rajbi deyirdilər. Onu möcüzələrə meyilli bir insan kimi tanıyırdılar. Lakin o sadəcə bir möcüzəyə can atırdı. O istəyirdi ki, bütün dünyanı bu əzablar səviyyəsindən sevgi, yaradan səviyyəsinə kimi qaldırsın. Ona görə o Romalılar üçün çox təhlükəli bir insan idi. Onun ruhunda olan bu azadlıq istəyi, yəni əvvəlcə onun müəllimi Rabbi Akivanı asdılar. Sonra onun dalınca gəldilər. Yəni onun oğlu Elazarla birlikdə onu izləməyə başladılar. Lakin Romalılar onlara çatmadılar. Onlar
Şimali Qalileyanın dağları arasında mağarada gizləndilər və bu andan başlayaraq Zoar kitabının yazılması tarixi başladı. İsrailin şimalında, meşələrin, qayaların arasındakı mağarada onlar gizləndilər. Bu mağaraya 2 nəfər güclə yerləşə bilərdi və Ravin Şimon və onun oğlu 13 il ərzində bu mağarada yaşayırlar. Onlar su ilə və oradakı ağacın meyvələri ilə qidalanırlar. Çünki onların əsas qidası ruhani qida idi. Məhz burada rütubətli qaranlıq bu mağarada bütün yaradılışın qanunları açılır. Əbədi sevgi, hansı ki dünyanı idarə edir, yaradan onlara açılır. Və onlar anlayırlar ki, hər bir insanın həyatının mənası bu dünyada yaradanı açmaqdır. Lakin onların şəxsi məqsədi onlara aydın olur və onlar bilirlər ki, onlar bir kitab yazmalıdır. Elə bir kitab yazmalıdırlar ki, orada addım-addım yaradanın aşkarlanması təsvir olunsun. Yaradan deyilən bu qüvvəni, lakin onları axtarırlar, onları öldürmək istəyirlər. Və belə olan halda fiziki olaraq kitab yazmaq imkanı yoxdur. Və birdən, qəflətən Roma imperatoru ölür və çox kiçik, qısa müddət ərzində onların bu hökmü ləğv olunur və Ravin Şimon və oğlu mağaradan çıxırlar və bilirlər ki, bu kitab çox qısa müddətdə yazılmalıdır. Bunun bir səbəbi var. Onlar bilirdilər ki, tezliklə xalq sürgünə yollanacaq. Uzun 2000 il ərzində və kitab bu vaxta qədər mütləq yazılmalıdır. Zoar kitabı. Görürsünüz, bu necə deyərlər, kiçik bir fraqmentdir, bu filmdən bir klipdir. Siz bütün filmi alacaqsınız, biz sizə göndərəcək və artıq siz görəcəksiniz ki, bu kitab yazılıb və siz görəcəksiniz ki, onlar bu kitabı necə yazıblar, görəcəksiniz ki, bu Kabala elmi necə maraqlı bir elmdir. O nəslin vəziyyətinə uyğun olaraq açılır. Yəni bu təsadüfi deyil ki, sizin kimi insanlar bugünkü gün gəlirlər və ruhani reallığı aşkar etmək istəyirlər. Çünki bu kitab getdikcə daha çox aşkarlanır. Lakin o dövrlərdə o gizli idi və biz indi 2-ci əsrdən danışırdıq bizim eramızın. Çünki Zoar kitabı bizim eramızın 2-ci əsrində yazılıb və 1000 illər ərzində gizli saxlanılıb ta o vaxta qədər ki, 16-cı əsrin ərəfəsində yeni bir kabalist gəlir. Biz bunu yeni dayanacaq adlandıracaq. O demək deyil ki, bu aralıq müddətdə başqa kabalistlər olmamışdı. Var idi Avropada, İspaniyada, İtaliyada kabalistlər var idi. Şimali Afrikada kabalistlər var idi. Orada çoxlu kabalistlər var idi. Xüsusilə Renesans dövründə, intibah dövründə. Lakin bizim yolumuzun, səyahətimizin növbəti dayanacağı özünüz üçün qeyd edin. Ari, İsxaq, Luri Aşkenaz barədə danışacağıq. Onun məlum adı Ari idi. Əgər bizim kabalistlər, tərcüməçilər bilmirəm, bunu izah edə bilərlər, yoxsa yox, Ari nə deməkdir? Aşkenaz, Ravin, İsxaq. Lakin bunun həm də ivrit dilində mənası şir, aslan deməkdir. Söhbət çox güclü bir insandan gedir, aslan kimi. Yəni, Arinin bir kabalist kimi gəlin xüsusiyyətlərindən danışır. Hansı ki, heç haradan elə bir 16-cı əsrdə birdən-birə peyda olur. O Kabala elmini cəmi 2 il tədris etmişdir. Tzfat şəhərinə cavan yaşında gəlmişdir. Tzfat şəhərində çoxlu kabalistlər var idi və bu onunla çox məşhur idi bu şəhər. Bəli, Arinin xüsusiliyi onda idi ki, o şəhərə çox cavan yaşında gəlmişdir. 36 yaşında artıq Tzfatda müəllimlik edirdi və 38 yaşında vəfat etmişdir. O əlbəttə ki, ruhani qavrayışı ondan da qabaq gəlmişdir, lakin o zamanlar elə hesab olunurdu ki, yalnız 40 yaşından sonra Kabala elmini öyrənmək olar. Buna baxmayaraq o
tez cavan yaşında qavrayışa gəlib və e, il yarım müddətində tələbələr yetişdirmişdir. Və özünün kitabı da vardır. Öz kitabının müəllifidir və həmin kitabda yazılmışdır ki, yəni kitabın əsas ideyası o idi ki, ruhani aləmlərdən yaradanın nuru bizim dünyamıza hansı şəkildə, nə cür enir. Yəni ondan əvvəl bu barədə məlumat olaraq heç bir məlumat ötürən bir kabalist olmamışdır. Necə ki, Einstein'in bizim dünyamızda ilk olaraq açdığı qanunlar kimi. Yəni ruhanilikdə də belədir. Yəni ilk olaraq, yəni bütün həndəsəsi və sairə hamısını birinci o yaratmışdır. İcazənlə bir şey əlavə etmək istəyirəm. Biz hələ aləmləri, sferotları, parçufları sizinlə hələ öyrənmirik. Kabalistik kitablar məhz bu dildə yazılıb. Keçən dəfə biz sizinlə 4 dil barədə danışmışdıq. Tövrat, Alahxa və Aqada dili və Kabala dili. Və Kabala dili aləmlər, sferotlar, parçufim dilidir. Bunlar hamısı elə bir anlayışlardır ki, biz onları sizinlə kursun davamında öyrənəcək və sizə izah edəcək hamısını. Ruhun genetikası nədir? O elə şeylər haqqında danışırdı. Yəni o ləğv etmə, ixtisar, çimçum, ekran, qaydan nur və klidə, qabda özünü göstərən müəyyən hallar haqqında yazmışdır və bu şeylər haqqında yazan ilk kabalist idi o. Bu barədə məlumat digər kabalistlərdə olsa da onlar bu barədə yazmamışdılar. Amma o ilk bir insan idi ki, bunu nəsillərə ötürmək qərarına gəlmişdir və bunlar haqqında ruhani qanunlar haqqında kitab yazmışdır. O orada yəni egoistik istəyə əks olan ekran, ixtisar, belə anlayışlar haqqında yazmışdır. Və elə bir qaydaları bizə ötürmüşdür ki, bu qaydaları yerinə yetirən insan ruhani aləmləri və yaradanı aşkar edə bilsin. Yəni, əsas bizə buna mane olan nədir? Bizim dünyamızda, yəni dağılma qüvvəsi, dağılma. Yəni, bu yaradanın, bu nə deməkdir? Yəni, yaradanın yaratdığı mükəmməl kainatdan, mükəmməl bəşəriyyətdən bu dağılma egoizmin inkişafı vasitəsilə baş vermişdir. Və bu reallığı ona görə də müəyyən bir kütlə, çox böyük bir kütlə hətta, çox yəni çərçivə içində hiss edir. Bu onlara real həyatı, real dünyanı görməyə mane olur və ayrı da bizə başa salır ki, nəyə görə bu dağılma baş verir bizim aramızda? Bugünkü istirablar, bütün səviyyələrdə olan istirablar və əziyyətlər bəşəriyyətdə olan nəyə görə baş verir? Bəli, biz qeyd etdiyimiz kimi sizinlə səyahətdəyik və dediyimiz kimi biz bəzi filmlərdən fraqmentlərə baxacaq və Ari haqqında olan filmdən də bir fraqmentə baxacaq. Həmçinin daha bir vacib şey var ki, Arinin dövründən başlayaraq Zoar kitabı artıq aşkarlanmağa başlayır. Müxtəlif hekayələr var ki, Zoar kitabı necə aşkarlanıb və Zoar kitabını bizim üçün izah edən, onu əsasında bütöv bir metodikanı hazırlayan birinci kabalist bu müqəddəs Ari idi. Və həmin onun yazdıqlarının əsasında da Kabala elmi inkişaf etməyə başladı. Yenə də gəlin bir filmin fraqmentinə baxaq. Dərsdən sonra sizə göndəriləcək müqəddəs Ari haqqında olan film. Bütün bu filmdə çəkilənlər hamısı bizim tələbələrimizdir, hansılar ki, Kabalanı öyrənirlər. Bu filmdəki bütün hadisələr ruhani anlayışlardan götürülür, hansılar ki, orijinal Kabala mənbələrində yazılıb. Və bu film bizim tələbələrimiz vasitəsilə edilib. 3-cü klip, gəlin baxaq.
İnsan Ari'nin metodikasını öğrenəndə aşkar edir ki, ali ruhani aləmlər bir qanun əsasında yaradılıb, tam bir sevgi qanunu əsasında. Və insan buradan daha nə anlaya bilir bu metodikadan? İnsan anlamağa başlayır ki, ta o vaxta qədər ki öz egoizminin daxilindədir, o ali aləmləri aşkar edə bilməz. Ari aləmlər onun üçün gizli qalacaq. Bu o deməkdir ki, insana o xoşbəxtlik də gizli qalacaq. Yəni insan anlayanda ki, onun öz egoizmi onun əsas və yeganə düşmənidir ki, onun bütün əməyinin bəhrələrini yeyir, udur və insana nə bu dünyada, nə də gələcək dünyada zövq almağa imkan vermir. Və insan nəinki öz egoizmindən əzab çəkir, o həmçinin bütün bəşəriyyətə əzab gətirir, istirab gətirir. Ari bu metodikanı yaratdı, hansı ki insana imkan verir ki, öz egoizmin üzərindən qalxa bilsin, onu boğmadan, onu pozmadan, onun üzərinə qalxsın və bu metodika ekran metodikası adlanır ki, hansı ki insana imkan verir ki, onun bütün bəşəriyyətin tarixi boyu axtardığını tapmağa imkan verir. Yəni azadlıq, sevgi və sülhü. Ari təkcə bizə bu metodikanı açmır. O həmçinin bizə izah edir ki, biz hər bir insana bu metodikanı necə yaxınlaşdıra bilərik ki, o insanlar ruhani aləmlərə qalxsınlar. Hansı ki, onlar üçün əbədi bir sevgi və xoşbəxtlik kimi hazırlanıb. Və o deyir, təsəvvür eləyin ki, siz gözəl bir bulağın yanında oturub bulaqdan su içirsiniz, öz qabınızı doldurursunuz bu su ilə, içirsiniz və birdən hiss edirsiniz ki, bu su çox çirklidir. Lakin bulaq suyu heç vaxt çirkli ola bilməz. Deməli, çirkli olan sizin qabınızdır. Budur bizim istirablarımızın səbəbi. Əgər bizim qabımız nə qədər təmiz olsa, deməli, bulağın suyu da o qədər təmiz hiss olunacaq. Yəni, bizim egoizmimiz tam bu qaba uyğun olaraq çirklidir. Əgər biz bu qabı təmizləsək, onu yusaq, o zaman həmin o bulaq suyu bizə həzz mənbəyinə çevriləcək. Yalnız bu yolla, yalnız siz özünüzün daxili qabınızı egoizmlə təmizləməklə siz bütün bu uca, böyük həzləri hiss edə biləcəksiniz. Hansını ki, yaradan sizin üçün hazırlar. Həmin o gözəl, uca nur, hansı ki, daim sizə nur saçır. Lakin bunun üçün siz yalnız bu nurun aşkarlanmağına köklənməlisiniz və onu aşkar etməyə can atmalısınız. Yalnız bu halda siz bu qabı təmizləyə bilərsiniz. Çox gözəl, çox gözəl. Ari haqqında olan bu filmi biz sizə dərsdən sonra göndərəcəyik ki, azad vaxtınızda baxa biləsiniz. İndi sizin yəni evdə vaxtınız var. Yemək yeyərkən ailəvi bir atmosferdə siz bu cür öz ruhunuzu qidalandıra bilərsiniz. Və siz çalışmalısınız ki, indi sizdə bayram gəlir, bayram dövründə bizimlə əlaqəni saxlamaq üçün bu filmlərə baxın. İndi elə bir nöqtəyə çatırıq ki, Ari Klinin quruluşu barədə də bizə danışır. O, yəni Klinin və nurların inkişafı barədə danışır. O barədə biz sizinlə öyrənəcəyik. Tami, bizim suallarınız var? Bəli, var. Siz deyirdiniz ki, Kabala elmi Ari zamanı, Ari'nin yaşadığı zaman ilk olaraq aşkar olmuşdur. Və Almaniyadan Cornelius soruşur ki, bəs niyə onda deyirsiniz ki, Kabala elmi
bizim zaman aşkar olub ilk olaraq. Gəlin, zaman ardıcıllığında biraz nizam-intizam yaradaq. Kabala elmi deyək ki, 3000 il, 3000 il yarım bundan əvvəl yaradılıb. Əlbəttə, ondan da əvvəl Adam Rişon dövrü var. Bu təkcə birinci yaradılan insan deyil. Bu, qəlbində nöqtə oyanan ilk insandan danışırıq biz Adam haqqında danışanda. Bəli, o 6000 il bundan əvvəl olub. Kabala elmi uzun illər ərzində gizli saxlanılırdı. Və o 16-cı əsrdə artıq Arinin əsərləri ilə birlikdə aşkarlandı və artıq hamı onu öyrənə bilirdi. Anlamaq lazımdır ki, biz bir neçə yüz il bundan əvvəlki çap vasitəsi əmələ gəldikdən sonra bunun yayınlanması gücləndi. Bundan sonra isə artıq internet yarandı və bütün bəşəriyyətə bu metodikaya qoşulmaq imkanı yarandı. Və kabalistlərin dedikləri ilə onların tədqiq metodları arasında müəyyən bir dövr keçir. Bəli, öz təhlilinə görə Kabala elmi bir neçə metod üzrə öyrənilir. Bizim öyrətdiyimiz metod autentik metoddur. Hər bir bu metod vasitəsilə irəliyən insan, yəni ruhani qanunlarını özü üçün aşkar eləyir və kabalist adlanmağa başlayır. O kabalist nə deməkdir? Yəni işığı, nuru hiss edən insan, aşkar edən insan. Biz insan haqqında yəni insan haqqında bəhs etdikdə, yəni tarixçilərin dediyi kimi, yəni Kabala elmi filan zaman filan insan tərəfdən birinci aşkar olub və s. yox, bu belə deyil. Əslində ilk növbədə, yəni ilk olaraq o yəni 6000 il əvvəl İspaniyada açılmışdır, tapılmışdır. Sonra gizli saxlanılandan sonra İspaniyada tapılmışdır, açılmışdır Zohar kitabı. Ondan sonra yenə də itmişdir gözdən və bir də bizə yaxın olan, bizim tam bildiyimiz mənbələr 13-cü əsrdə tapılmışdır. Daha sonra yəni bu Zohar kitabı irəli sürülmüşdür. Sonra Arinin kitabları, sonra Xristian dini yaradılmışdır. Çünki o səbəbdən nəyə görə bu yəni gizli idi? Çünki Balis Sulamın nəslindən, yaşadığı nəsildən əvvəl, yəni 20-ci əsrdən əvvəl elə bir adam tapılmırdı ki, yəni bütün bu kitabları insanın başa düşə biləcəyi sadə dildə başa sala bilsin. Yəni bunu sadəcə heç kimi də bilmirdi. Bildiyimiz, yəni bütün kitabların mənbələri bizim anlayacaq bildiyimiz dildə bizə Balis Sulam ötürmüşdür və bu yalnız 20-ci əsrdə baş vermişdir. Və hətta ümumiyyətcə bütün bu kitablara, kəlamlara, yazılara, mənbələrə nə cür düzgün yanaşmaq lazımdır, nə cür biz düzgün hansı metodla yanaşmalıyıq, nə cür münasibət bəsləməliyik. Hətta bunlar bu kimi detalları da bizə yazıb qoyub, yəni o dərəcədə. Sonra onlar haqqında da danışacağıq. Tami. Bəli, Ukraynadan Aleksandr soruşur. Bildiyimiz kimi kabalistlər, indi sizin danışdığınız kabalistlər, Rajbi, İbrahim, Musa, Ari, biz necə bilək ki, onlar həqiqətən qavrayışı gəliblər? Yəni, bunu necəsə sübut eləmək olar? Bu çox yaxşı sualdır, Aleksandr, Ukraynadan. Bu klassik bir sualdır. Yəni, isbat barədə sualdır. Kim isbat edə bilər ki, yaradan mövcuddur? Kim bunu isbat edə bilər? Sən bilirsən, biz, daha doğrusu Musa, Fironun yarına gələndə, Misirdə, Firon ona dedi ki, sən
sübut elə ki, sən möcüzə yarada bilərsən və deyirlər ki, o əsasın yerə atdı və o ilana çevrildi. Əlbəttə ki, burada nə fiziki əsadan söhbət gedir, nə ilandan söhbət gedir. Fiziki ilandan da burada söhbət getmir. Və Aleksandr, biz Yaradanın mövcudluğunun isbatını sizə necə verməyimizi istəyirsən? Əgər sən ruhaniyyətdə dərk etməyə gəlsən və ruhani reallığı aşkar etsən, sən orada tapacaqsan sübutu. Və Kabala elmi insana nə deyir? Deyir ki, belə bir metodika var və sənin qəlbində bu nöqtə oyanıbsa, bu metodika sənin üçündür. Və sən əgər bura gəlmisənsə, deməli bu nöqtə oyanıb. İndi sən təcrübədən keç. Sən görəcəksən ki, bu iş sənə necə təsir edir. Sən hiss edirsənmi ki, sən inkişaf edirsən, dəyişirsən? Yəni, isbat nədir? Əgər biz sizə desək ki, bəli, bu doğrudur, bu sizə kömək edəcək, bu təsir etməyəcək. Çünki sən özün bunu təcrübədən keçirtmisən. Yəni, biz desək ki, bu doğrudur, bu sənə heç cür təsir etmir. Amma Kabala elmi çox sadə formada deyir. Cəhd elə və görəcəksən, bu səndə var, yoxsa yoxdur. Əgər bu sənə uyğun deyilsə, deməli sənə başqa bir metodika uyğundur. Yəni, sən özün hiss edəcəksən bu sübutu. Yəni, biz çox isbat gətirə bilərik sənə, amma bunların heç birisi səni əmin etməyəcək. Sübut nədir? Sübut aşkar olmadır, açılışdır. Ona görə də biz sizə deyirik ki, yəni biz sizə demirik ki, siz yəni özünüzü həlak etməlisiniz ki, yəni bu aşkarlığa gəlmək üçün. Xeyr. Yəni bizdə bir metod var. İstəyən insan gələn bu metodika ilə həmin pillə-pillə irəliləyib, həmin o aşkarlığa gəlib çıxa bilər. Və nəyə görə mən həmin o insanlara inanmalıyam? Bunu eləyən insanlar olub və buna gəlib. Və sən də soruşursan ki, mən bu insanlara niyə inanmalıyam? Ədalətli sualdır. İnanmaya bilərsən, amma sən onların yolunu keçib bunu yoxlaya bilərsən. Yəni, yazıldığı kimi 3-5 il ərzində əgər insan heç bir nəticə görmürsə, burada Tövratın təhlilindən öyrənməsi, tədrisindən danışılır. Bu sənə yaramırsa, başqa bir metodika seçməlisən. Məsələn, Kabala metodikası. Bu da sənin öz seçimindir. Amma biz sizə 3-5 ildən daha az bir müddət vəd edirik. Əgər sən müəyyən müddətdən sonra görsən ki, bu sənə uyğundur, yəni sənin daxili hissiyatında olmalıdır bu. Başa düşmək lazımdır ki, sən egoizm vasitəsilə, yəni indi dərsdə hardasa 500 nəfər tələbə var da, başa düşürsən də. Yəni mən indi əgər açıq efirdə, canlı yayımda mən sizə möcüzələr göstərsəm, əlbəttə burada 500 nəfər yox, 8 milyard insan hamısı gəlib yığışar ki, buna baxsın. Əlbəttə ki, bu halları aşkar eləməyi hamı istəyir. Amma biz burada fokuslar göstərmirik, yəni aşkarlığa nəsə hiss eləmək istəyən insan özü gəlib ona çatmalıdır. Ən azı bu kursu bitirə bilərsən. Kursu bitirəndən sonra isə hansı vasitə ilə bu yola gəlmək istəyirsənsə özün seçə bilərsən. Suala görə çox sağ ol. Almaniyadan Sergey soruşur. Tarixi dinamika ilə pillələr arasında, yəni kabalistlərin pillələri arasında nə kimi əlaqə var? Yəni ruhani xüsusiyyətlərlə tarixi hadisələr arasında əlaqə varmı? Mixail, bəli. Biz bəşəriyyətin istəklərinə, bizim istəklərin inkişafına baxıb, yəni bunu deyə bilərik ki, bəli. Yəni bu bizim egoizmimizin bir sıçrayışıdır. Nəsildən nəsilə boyu baş verir. Lakin hər şey nədən asılıdır? Biz onu necə istifadə edirik? Ondan asılıdır. Yəni, əgər biz onu düzgün istifadə ediriksə, o bizə yaradanı aşkar eləməyə kömək eləyir. Əgər səhv istifadə ediriksə, düzgün yolda istifadə etmiriksə, bu krizisə, müharibələrə, dağınıqlara gətirir. Və bütün bu qaydalar nə cür yönəlmək lazımdırsa, o metodika Tövratda yazılmışdır.
bütün etaplar, proseslər həm zahirən açılan elmi açılışlar, həm kabalistlərin ruhaniyyətdə etdiyi açılışlar, onların bizə ötürdüyü məlumatlar, bəşəriyyət boyunca mövcud olan nəsillər boyunca bu məlumatların ötürülməsi və hal-hazırda eqoizmin ən pik nöqtəsində olan nəsil bizik və ona görə də həmin nəsildə Barisulam doğulmuşdur, yaşamışdır, mövcud olmuşdur və ona görə də o 1000 il bundan əvvəl yazılan şeylər haqqında, yəni ruhani qüvvələr, hallar haqqında bizim üçün, yəni o zaman o çox çətin dildə yazılmışdır. O isə onları adi dildə bizim nəsilə uyğun olan, anlaya biləcək dildə yazıb, şərhlər yazıb ötürmüşdür. Yəni, Mikhail Laytmanın yazdığı kitablardan birində yazılmışdır, birində onunla birlikdə ikinci müəllif tarixdə elmi tarix, yəni rütbəsi olan bir xanım olmuşdur. Ona tarixi tərəflərdən tarixi məlumatları qeyd etmək üçün kömək eləyirdi. Və hətta o da ruhani hallarla orada əlaqələr görmüşdü. Biz sizə həmin kitabı istəsəz göndərərik, hətta ChatGPT ilə öz diliniz üçün tərcümə edə bilərsiniz. Tami, Snejana soruşur Ukraynadan. İbrahimin Tövratının problemi nədədir ki, yəni aydın deyil ki, yəni yaxanını sevmək lazımdır, pislik eləmək lazım deyil. Yəni bunun üçün kitab yazmaq lazım idi. Yəni Əslində bu aydındır. Biz uşaq bağçasına göndərəndə deyirik ki, başqa uşaqlarla özünü yaxşı apar, ya özünü yaxşı uşaq ol. Və onun əlindən oyuncağını alanda o başqasını vura bilər. Ona görə deyirlər ki, yaxınını özün kimi sev kəlamı gözəl bir kəlamdır. Və bütün bəşəriyyət bir-birini belə sevməlidir. Sualı verən kim idi? Hə, Snejana idi. Snejana idi Ukraynadan. Siz görürsünüz nə baş verir? Sizin ölkənizdə nə baş verir? Ümumiyyətlə bütün dünyada baxın, yaxınını özünü kimi sev qaydası ilə əlaqədar. Baxın, hətta supermarketdə, növbələrdə, yollarda, müharibələr, yəni bəşəriyyət müharibəyə hərəkət edir. Və hardadır burada yaxınını, sev və s. Belə bir ideyanın olması bu bir şeydir. Lakin İbrahim bu ideyanı həm yaradıb, həm də realizə edib və elə bir metodika yaradıb ki, insanlıq egoizmin üzərinə necə qalxa bilməsini göstərib. Çünki egoizm bizim itələyici qüvvəmizdir, Mikhail dediyi kimi. Əgər biz onun yüyənini əlimizə alsaq və onu yalnız vermək naminə niyyətlə istifadə etsək, yəni istənilən halda egoizm dağıdıcı bir qüvvədir. Lakin biz və insan isə, hətta o ilkin insan, məsələn, həmin o adamdan biz nə ilə fərqləndirik? Əlimizdə hər hansı bir çomaq deyil, atom bombasının düyməsi var. Heç bir şeylə fərqlənmirik. Biz ona görə vermək niyyətinə bürüməliyik bu egoistik istəklərimizi. Əks halda bütün bəşəriyyət dağılacaq. Ona görə biz görürük ki, Kabala elmi bizə elə bir metodika verir ki, biz başqa bir reallığa necə çata bilərik. Yəni, İbrahimin metodikası çox gözəldir, lakin onu bir ideya kimi qalmamalıdır. Onu biz realizə etməliyik. Bu da Kabala metodikasıdır. Mərakeşdən Həsən soruşur. Kabala elminin rolu nədədir? O nə dərəcədə yaxşı insan ola bilər? Mən nə dərəcədə yaxşı insan ola bilərəm bu elmi öyrənsəm? Mikhail, Kabala elmi insana kömək edir ki, o həyatın mənbəsini aşkar eləsin. Bu kimdir? Bu yaradandır. Bore deməkdir. Yəni, yəni gəl və gör. Yəni, bu metodika ilə gəl və gör. Və bunu açılışına gəl.
bizim təbiətimiz həmin açılışa gəlməyə bizə mane olur. Onun özü o özü bizi belə yaratmışdır. Sonra biz öz təbiətimizi təhlil edirik, öz egoist tərəfimizi qəbul edirik, onu balanslaşdırırıq. Bunun üçün hansı vasitələr var, onları öyrənirik. Sonra öyrənirik ki, hansı qüvvələri biz istifadə edə bilərək ki, bu disbalansı, egoizmin disbalansını düzəldək, tənzimləyək. Və bütün bunları Kabala elmi bizə öyrədir. Ona görə də Kabala deməkdir. Onun adı Kabala, yəni almaq kimi tərcümə olunur. Yəni mən Yaradandan nə ala bilərəm ki, o mənə kömək olsun ki, mən islah olum, dəyişilim, düzəlim. Yəni Bore, Yaradan bizə hər zaman təsir edən bir qüvvədir, sistemdir. Biz isə bütün bu şeylərin bir hissəsini yalnız hiss edirik. Yaradandan biz necə hiss edək ki, onun bizə göndərdiyi halları biz nə cür düzgün qəbul edib, nə cür onlara düzgün reaksiyalar verək. Kabala elmi bizə bunu öyrədir. İnanmaq yox, sadəcə inanmaq yox. Düşünməyin ki, siz öləndən sonra nəsə baş verəcək. Siz indi heç nə eləməsəz, heç nə baş verməyəcək. Yəni biz gözləməməliyik ki, yəni biz ölək ki, nəyisə görə hiss edək. Biz hər şeyi indi reallaşdıra bilərik. Çünki bunu artıq aşkar edən insanlar buna necə gəlmək olarsa, bu yolu bizə ötürmüşdülər bu kitablar vasitəsilə. Biz də həmin metodika ilə bizim növbəti dünyanı indi hal-hazırda yaşadığımız bədənimizdə, yaşadığımız maddi dünyada, yəni ölmədən yaşaya belə deyək, hiss edə bilərik. Və Kabala elmi bizə bunu öyrədir. Həmçinin həyatımızın mənasını aşkarlamağa kömək edir. Reallığı aşkarlanmağa bizə kömək edir. Hansı ki, Yaradan tərəfindən idarə olunur. Biz indi siz suallarınıza dönəcək. İndi isə səyahətimizi davam etdirmək istəyirik. Yadınızdadır, bizim son dayacağımız Ari adlanırdı. İndi isə qısa Balsulama Rav Yehuda Aşlağa keçək. Nəyə görə ona Sulam deyirlər? Sulam, yəni şərh edən, pillələrin şərhini verən insan. Bail Sulam, yəni pillələrin sahibi və ona Rav Yehuda Aşlaq. Bu 1884-cü ildən 1954-cü ilə qədər yaşayıb. Yəni 19-cu əsrin sonundan 20-ci əsrin ortasına qədər yaşamış bir kabilistdir. Hansı ki, bizi Ravin Şimonla bizi Zoara verdiyi şərh ilə və müqəddəs Ari ilə bizi birləşdirir. O, həmçinin 10 Svirotun tədrisi adlanan Həyat ağacı əsərinə Arinin də şərh yazıb. Həmçinin Zoar kitabına da şərh yazıb və onun yazdığı bu şərhlər 20-ci əsrdə yaşayan nəsillərə və bizə imkan verir ki, bütün bu prosesə qoşula bilək. O çox böyük, uca bir şeylər edib. Növbəti dərslərimizdə biz Balsulam haqqında çox danışacaq. Amma indi biz səyahətimizi davam etdirmək istəyirik və yeri gəlmişkən tez-tez bizdən soruşurlar ki, biz nə vaxt Zoar kitabını oxuyacaq? Biz sizə izah etmək istəyirik ki, bizim bu kursumuz Kabala elminin əsası kursu adlanır və biz sizə vasitələr veririk, instrumentlər veririk ki, siz nəinki Zoar kitabını, həm də digər kitabları oxuya biləsiniz. Yəni, siz indi özünüz bu kitabı oxumağa cəhd göstərsəniz, bu sizə üçün mümkündür. Lakin siz burada heç bir şey anlamayacaqsınız. O sizə hər hansı bir xeyir gətirə bilər, lakin burada siz heç bir ruhani dərk etmə əldə etməyəcəksiniz. Amma biz indi sizə əsası, təməli veririk. Hansı vasitələr vasitəsilə siz onları oxumaqla dərk edə bilərsiniz. Beləliklə, Bail Sulamdan sonra onun böyük oğlu Rav Baruch Shalom Aşlaq Rabaş gəlir. O, yeri gəlmişkən bizim müəllimimiz Mikhail Lightmanın müəllimidir və o Bail Sulamın metodikasını götürür və onu təcrübə dilinə çevirir. Yəni, kiçik tədqiqat qruplarında bunu necə etməyi bizə izah edir. Biz də sizinlə əgər bu davam etdirsəniz, bu kiçik onluqlar adlanan tədqiqat qrupunda Rabaşın dediklərini həyata keçirəcək və Rabaşdan sonra isə bizim müəllimimiz Mikhail Lightman gəlir. Gəl, indi soruşaq, onun haqqında biz nə deyə bilərik? Vaxtımız az qalıb, demək çətindir. Həmçində klipə baxmalıyıq. Qısa desəm, İlk növbədə o bizim Bnei Baruch cəmiyyətini yaratmışdır. Adı niyə Bnei Baruchdur? Çünki
Onun müəlliminin adı Baruch idi. Yəni İvrit dilində Baruchun oğulları kimi tərcümə olunur. O bunu 1995-ci ildə etmişdir. Biz 97-ci ildə rəsmi olaraq qeydiyyata düşmüşük. Yəni 30 ildir ki, sübut olunub ki, o Kabala elmini hər kəs üçün açıb, aşkar edib. O Rabaşın yazdığı bütün əsərləri götürüb, yəni 30 il ərzində bütün bu tərcümələri etmişdir və biz də növbəti 30 ildə biz də həm onun yazdıqlarını tərcümə edirik. İndi biz Barsulamın yazdığı 10 Sfirotun tədrisi kitabını ingilis dilinə tərcümə edirik. Zohar kitabını rus dilinə, ingilis dilinə tərcüməsi artıq bitirmişik. Bugün əlbəttə bu daha asanlıqla, daha tez baş verir. Amma tələbələrimiz oturur, artıq 10 illərlə tələbələrimiz bu kitabları tərcümə edirlər. Bu birincisi. Sonra belə deyək, yəni o 10 minlərlə veriliş çəkmişdir. O bizə Kabala elminin nə olduğunu bu verilişlərdə adi dildə məlumat kimi ötürmüşdür. Əvvəllər o bir neçə, yəni az müddət bundan əvvəl gündə 2 dəfə dərs keçirdi bizə. Arxivimizdə onun mindən artıq dərslərinin video yazılarını var. O özü dərsə indi gələ bilməsə də biz onun o keçdiyi bizə dərsləri təkrar dinləyirik. O 70-ə yaxın bir kitab yazmışdır ki, hansı kitablar ki bir neçə dilə tərcümə olunmuşdur. O bizim metodikamızı inkişaf etmişdir. O demək deyil ki, o özündən metodika fikirləşmişdir. Biz onu nəzərdə tutmuruq. Yox, yəni o artıq mövcud olan metodikanı götürüb, inkişaf elətdirib tələbələrini ötürmüşdür. Və biz Rabaşın və Barsulamın yazdığı bütün bu qaydaları riayət edirik və əlbəttə ki, onlar da əlbəttə ki, bu qaydaları uydurmamışlar. Onlar da onlardan əvvəl 1000 il yaşamış kabalistlərin yazdığı kəlamlara şərh olaraq bu qaydaları yazmışdılar. Və bütün bu qruplar, bu təhlil qruplarının hər biri özünə görə müəyyən dərəcədə yaradanı aşkar edə bilir. Həmçinin Rav Doktor Mikhail Laytman Kabala elmini qadınlar üçün aşkar eləmişdir, açmışdır. Əvvəllər Kabala elmini çox az sayda qadın öyrənirdi. İndi isə bizim cəmiyyətimizdə 70%-dən çoxsu qadındır. Bəli, biz hətta bununla fəxr edirik. Bəli. Bu, yəni qadınların qəlbində nöqtələrinin oyanması gözəldir. Bəli, bəlkə biraz əlavə edim. Yəni bizim Kabala elmi haqqında öyrəndiklərimiz, hətta həyatda nə öyrənmişiksə, bunu biz öz müəllimimiz Doktor Mikhail Laytmandan öyrənmişik. O bütün burada gördüyünüz instruktorların, tərcüməçilərin müəllimidir və biz başlayanda bir neçə tələbə idik, lakin indi minlərlə tələbəsi, şagirdi var Rav Laytmanın. O bütün həyatını Kabala elminin inkişafına sərf edib ki, onu hər kəsə, kim ki istəyir, ona ötürə bilsin. Heç bir məhdudiyyət olmadan. Həm qadınlara, həm kişilərə fərqi yoxdur, hansı dinləndir, hansı dildə danışır, hansı dəri rəngindədir, hansı ölkədəndir, təhsillidir və yaxud təhsilsizdir, fərqi yoxdur. Kim istəyirsə, əgər onun qəlbindəki bu nöqtə oyanıbsa və belə bir istəyi varsa, Rav Doktor Mikhail Laytman bütün həyatını sərf edib ki, bu insanların hər biri bu elmə toxuna bilsin, öyrənə bilsin. Minlərlə müxtəlif dildə bizim saytlarımız var, yüzlərlə arxiv materiallarımız var. Müxtəlif media mənbələri ilə. Bu hamı üçün açıqdır ki, dünyadakı istənilən insan əgər bunu istəyirsə, can atırsa, bunu öyrənə bilsin. Bu hələ 1997-ci ildə başlayıb. Yəni, hər kəs kim istəyirsə, bu metodikaya yaxınlaşıb ona qoşula bilər. Lakin burada
insanın özündən də çox şey asılıdır ki, onun motivasiyası, onun qəlbindəki bu nöqtə nə dərəcədə güclü yanır, onun qəlbinin alovundan, istəyinin gücündən asılıdır və yenə təkrar edirəm, bu sizdən asılıdır. Bunun üçün sizin bugün ruhani inkişafınız üçün hər bir şərait var. Çevrəniz var, dərslər var, ilkin mənbələr var, sizin instruktorlarınız var, müəllimləriniz var. Hər şey açıqdır, açıq, əlçatan bir səviyyədədir. Və baxın, əgər bir neçə il bundan əvvəl, əgər insanın qəlbində bu nöqtə oyanırdısa, onun əlinin altında heç bir kitab yox idi. Yəni biz xüsusi bir dövrdə yaşayırıq ki, Kabala elmi hamı üçün əlçatandır. Fərqi yoxdur insan ərəb dilində, alman dilində və yaxud o müsəlmandır, xristiandır və yaxud yahudidir, fərqi yoxdur. Heç bir fərqi yoxdur. Səmimi deyirəm. Bizim üçün bunun heç bir əhəmiyyəti yoxdur. Əgər insanın qəlbində bu nöqtə varsa və o yaradanı aşkar etmək istəyirsə, bu vahid metodikadan istifadə edə bilər. Autentik, orijinal bir metodikadır, hansı ki bir çox min illərdir mövcuddur və müəllimdən müəllimə zəncirvari ötürülüb. Hətta bu bütün dinlərdən əvvəl mövcud olan bir metodika idi. Bu metodika mövcuddur, o güclüdür və qapılar hamı üçün açıqdır. Hər kəs, kimsə başqa bir şey istəyirsə, gedə bilər, o da açıqdır yol. Gəlin, baxaq doktor Lightman nə dərəcədə öz həyatını Kabala elminə sərf edib. Bu filmin də bütün versiyasını sizə göndərəcək. İndi isə gəlin 4 nömrəli klipə baxaq. Obviously familiar with the Institute. She quoted examples of how we could possibly cooperate. Yaxşı, çox həyəcanlı bir klipdir. Siz görürsünüz bizim müəllimimiz necə bütün dünyanı gəzib ki, insanların qəlbinə yol tapsın, hansılar ki, yaradan aşkar etmək istəyirlər. Gəlin, daha bir neçə şey barədə danışaq. Bizim suallarımız var. Zoomdan Henry zəhmət olmasa. Hello. Yeah, my name is Henry. Mənim Hello. adım Henry'dir.
כן, Okay. כן, כן, הנרי, בבקשה, שאלה. Calling from Nigeria. I want to know why you were mentioning the Kabbalists. You spoke about Mən Abraham. Nigeriyadanam. You Mən spoke about istəyərdim Moses. bilim. What position is Siz Yeshua? kabalistləri təsvir edəndə Jesus deyirsiniz Christ. ki, We as siz Christians İbrahim, usually Musa believe haqqında danışdınız. he's also a Kabbalist. Bəs İsa haqqında nə deyə bilərsiniz? O da kabalist olub. Çox sağ olun. כן, שאלה טובה. תראו, כשאנחנו מדברים על המקובלים הקדומים, Bəli, çox yaxşı sualdır. Baxın, שימו לב שאנחנו biz מדברים על זה lello קשר ilkin kabalistlərdən danışanda fikir verin ki, לחוכמת הקבלה biz onların dinlə heç bir əlaqəsi שיצאו הדתות. olmadığı bir vəziyyətdən danışırıq və xatırladım ki, Kabala elmi dinlərin əmələ gəlməsindən qat-qat əvvəllər mövcud idi. Yəni Yahudi dini oldu, sonra İsa gəldi, Xristianlıq, sonra İslamın əsasını qoyan Məhəmməd var idi. Lakin biz bunlardan əvvəlki kabalistlərdən danışırıq və yəni İsa Kabala elminə aidiyyəti barədə biz heç nə bilmirik və bu barədə danışmırıq. Biz ümumiyyətlə dinlər barədə danışmırıq. Biz sadəcə olaraq kabalistlər barədə danışırıq, hansı kitabları onlar yazıblar və o kitablar hansı yolla bizə aşkarlanıb. Kabala elmi xüsusi bir elmdir və biz Musa haqqında danışanda biz onun וזה קצת מבלבל בהתחלה, אבל חשוב לפתח את הגישה הזאת. danışanda onun bizə ötürdüyü kök və budaq dilindəki elmdən danışırdıq. Və biz Kabalaya elə yanaşmalıyıq ki, o dinlərin üzərindədir və o heç bir dinlərə aidiyyəti yoxdur. Sonralar biz sizə izah edəcəyik dinlər hardan gəlib və onların Kabala elmi ilə əlaqəsi nədir. Çünki əslində heç bir əlaqə yoxdur onlar arasında. Biz din üzərindəki bir proseslərdən danışırıq. Harda ki, hər bir insan Kabala elmini öyrənə bilər. Fərqi yoxdur o hansı dindən gəlir, hansı mədəniyyət onun üçün daha vacibdir və yaxud hansı adət-ənənələrə o riayət edir. Biz universal bir elmdən danışırıq. Bu suala görə təşəkkür edirik. Bu yaxında hamının bayramıdır və hamıya gözəl bayram arzu edirik. בבקשה, חוזה. O sənin sualı var. Ok, a minha pergunta é concernente o livro de Zohar, né? Portanto, o livro de Zohar é um livro bastante Mənim importante sualım que nos ajuda a evoluir Zor kitabı haqqındadır. no plano espiritual. Como que esse estudo é feito? É feito com a ajuda de alguém ou o estudo é feito de forma individual? Mas também em outros livros como Sefer Yetzirah, Sefer Sefer Yetzirah e outros livros que falam qual é a ligação que existe entre Yesira kitabından esses fərqli livros olaraq e o livro de hansını ki Zohar? müəllifi bir insan olub, tək adam olub. Məsələn, bu kitabın Zor kitabı ilə nə kimi əlaqəsi var? Çünki o başqa bir ruhani səviyyədən רק אני אחזור על השאלה, yazılıbdır. דיברנו על Yəni, ספר sualım budur, היצירה, onların arasında nə kimi שמתייחס əlaqə var? לאברהם, ודיברנו על ספר הזוהר. Sual belədir. Biz İbrahimə aid olan Yetzirah kitabı haqqında danışdıq və Zohar kitabı haqqında danışdıq və o soruşur ki, bunlar arasındakı əlaqə nədir? Onlar hər ikisində özlərinin ruhani aləmlərdə aşkar etdikləri qanun uyğunluqları yazıb bizə ötürüblər. Yəni, onu yazmaq üçün, düzgün yazmaq üçün müəyyən dilə ehtiyac var və hər nəsildə bu vasitə olduğu kimi qalır. Amma dil, yazılış qaydası biraz fərqlənir. Yəni, hər nəsilə uyğun olaraq. Sefer Yetzirah yaradılış kitabıdır. Zor kitabı bir başqa cür, yəni bir başqa dildə yazılıb. Siz bunu orijinalda da tərcümələrində də görəcəksiniz. Bundan əlavə, bu həm də səviyyə fərqi də var. Yəni, onun müəllifindən asılıdır. Asılıdır ondan ki, onun müəllifi hansı səviyyədə, hansı pillədə bu kitabı yazıb.
Hər kitab onların yazdığı həmin o pillədən pilləyə bağlıdır. İstər bir müəllif olsun, istər bir qrup olaraq yazılan kitab olsun, qrup tərəfindən yazılan kitab olsun, fərqi yoxdur. Bizim nəsildə isə Kabala elmini nəsillərə uyğun olaraq eqoizmin kobudluğuna görə, qalınlığına görə bölünür. Yəni hər nəsildə eqoizm qalınlaşa gedir, inkişaf eləyir. Sən Barış Sulaman Darabaşında Doktor Mikhail Laytmanın da kitablarına yəni onu oxusan, yəni tədris olmadan özün oxusan, onları düzgün anlaya bilməyəcəksən. Əslində, yəni hər kitabın yazılış qaydası bir cürdür, amma onun reallaşması, həyata keçirilməsi bir başqa üsullarla çünki həyata keçirilir. Çünki məxfi olaraq ötürülür. Tami, Valentina Ukraynadan soruşur. Hər yerdə yazılıb ki, Kabala elmi qadınlar tərəfindən aşkar olub. Qadınlar necə? Qadın Kabala elmini aşkar eləyə bilər, yaradanı aşkar eləyə bilər. Yaxşı sualdır. Mikhail artıq bu barədə dedi. Bizim təşkilatımız çox böyükdür. Baxın ekrana, görün necə gözəl insanlar Kabala elmini öyrənirlər. Bu sir deyil, biz bunu gizlətmirik və biz sevinirik ki, bu belədir və yadda saxlamaq lazımdır ki, əvvəlki nəsillərdə Kabala elmi hamı üçün aşkar deyildi və kabalistlərin özləri də keçmişdə insanlara imkan vermirdilər ki, bu elmi öyrənsinlər. Həmçinin dinlər də buna imkan vermirdi. Bu yaxınlara qədər insanlar ümumiyyətlə heç oxumağı bacarmırdılar. Biz indi çox dramatik bir dəyişikliklərdən keçirik. Kabala elmi hamı üçün aşkarlanır. Bu fərqi yoxdur. Qadın, kişi hamı üçün açıqlanır. İstənilən insana, onun dini ilə, onun mənbəyi ilə əlaqəli olmadan. Tarixdə belə qadınlar var idi. Bəli, belə qadınlar var idi tarixdə. Sara, Leya, Zilpa, Rivka, bunlar hamısı ruhani dərk etmədə olan insanlardır, qadınlardır. Və bugün biz hamı üçün qapımızı açırıq, fərqi yoxdur, nə olub və nə olacaq. Bugün bu hamı üçün əlçatandır Valentina və siz bunu istəyənləri də bura dəvətlisiniz. Elə hər kəs üçün açıqdır. Bu çox maraqlı bir dərsimiz oldu. Çox böyük bir yol keçdik birlikdə. Növbəti həftə davam eləyəcəyik. Hamınızın bayramınızın mübarək olsun. Gələn həftə bayram olmasına baxmayaraq görüşəcəyik. Görüşərik, sağ olun.